olaraq qarşınızdayıq. Bugünkü təlimçimiz motivator Məhəmməd Kərimov. Bugünkü təlimimizin mövzusu yeni bir sənin başlanğıcı. Bəli. Buyurun. Çox sağ olun. Təşəkkür edirəm. Bəli, baş buyurun. Yeni bir sən, yeni bir sən, yeni bir insan ə, modelinin kəşf olması, yeni bir insan ə, arınmağı və həmin neqativ duyğulardan arınıb pozitiv e, duyğulara, yeni bir sən yaratmağa, yeni bir <coughs> pozitiv insan modeli e, yaratmağa doğru getmək. Bir gün bir müəllim olur və onun 5 tələbəsi olur. Və müəllim tələbələrinə deyir ki, 5 tələbəsinə deyir ki, bəs siz bir gün yola çıxsanız, başınıza problem gəlsə, mənim adımı çəkərək dua edin. Bu tələbələr deyir ki, müəllimimiz nə deyir? Biz niyə onun adını çəkib dua eləməliyik? Bu belə də əhəmiyyətli bir adam mı? Ölümlü bir şəxsdir. <coughs> belə də bir gün belə olur. Müəllim tələbələr yola çıxır və tələbələr yola çıxır və bu 5 tələbənin ikisi məzmunun adını çəkir dua edir. Üçü müəllimin adını çəkib dua eləmədiyinə görə baş e, duaları qəbul olunmur. Duaları qəbul olunmur həmin üç şəxsin. Amma iki şəxsin, ha, iki şəxsin duaları qəbul olunur. E, Müəllim deyir ki, e, siz məni tanıyırsınız, amma Allahı tanımırsınız. Çünki bəzən sən də dua edirsən, amma yanlış dua ilə deyə görə heç bir istəklərin qəbulu. Doğru dua etsən, istədiyin hər şeyə çatatsan. Bir gün Şopenhaum gözlü və bağçalı yerdə gəzdir. Bir gün Şopenhaum gözlü və bağçalı yerdə gəzir. E, Şopenhaum onu soruşur ki, sən saçsaq. <coughs> eee Bir gün bir müəllim olur və onun 5 tələbəsi olur e, və o 5 tələbəsinə deyir ki, e, siz bir gün yola çıxsanız, e, başınıza problemlər gəlsə, mənim adımı deyərək dua edin. E, tələbələr deyir ki, bizim müəllimimiz önəmli bir şəxsdirmi, kimdirmi? Və belə đi yola çıxırlar. 2 nəfər müəllimin adını çəkir, dua edir, duaları qəbul olunur, amma qalan 3 nəfər müəllimin adını çəkib dua edəmədiyinə görə duaları qəbul olunmur. Müəllim deyir ki, siz məni tanımırsınız. Allahı e, siz məni tanıyırsınız, Allahı ta tanımırsınız. E, bir gün Şöpənhauz gözəl bağçalı bir yerdə gəzir. E, Şöpənhauzdan soruşurlar ki, sən kimsən? Şöpənhauz deyir ki, mən özümün kim olduğunu tapsam illər boyu sənə təşəkkür ed edirəm. <coughs> deyir, elim elim bilməkdir, elim özvü bilməkdir ə özünü bilməzsənsə o nə oxumaqdır? deyir. Aləmləri bilən adam olur, insanları yox, özünü bilən bilge olur. Və sənə də belə bir şəkillər qoymuşlar, maskalar qoymuşlar. Sən